İkinci Qarabağ müharibəsinin dərsləri Ermənistan tərəfindən unudulmamalıdır. Və onlar bilməlidirlər ki, odla oynamaq onlara baha başa gələcək. Əgər kimsə orada, istər iktidar, istər müxalifət, istər hansısa xaricdən göndərilmiş, öyrədilmiş ünsür yenidən bizə qarşı hansısa bəd fikirdə olmaq fikrindədirsə, o bizim yumruğumuzu bir də görəcək. Və son iki ilin tarixi bunu göstərdi. Hətta bu il Fərrux əməliyyatı, qisas əməliyyatı, 13-14 sentyabr Ermənistan-Azərbaycan sərhədindəki hadisələr, bunlar Ermənistan üçün dərs olmalıdır. Biz bu dərsi öyrədirik və ümid edirik ki, nəhayət onlar bunu anlayacaq və boyunlarını büküb öz daxili işlərlə məşğul olacaqlar. Bizim torpağımıza göz dikməyəcəklər. Qarabağa göz dikməyəcəklər. Qarabağ bizim torpağımızdır. Orada yerləşən Rus sülhməramlılar müvəqqəti yerləşiblər. 10 noyabr 20-ci ilin bəyanatında onların müddəti göstərilir. Və əgər kiməsə bel bağlayırlarsa, yenə də faciə ilə üzləşəcəklər.